Salamu alekum əziz dəyərli müştərilərimiz. Bu gün Yeni Yasamalda satışa çıxmış, təcili, Əlminanda satılan 113 kvadrat ümmi sahəyə malik olan, padmaylı bir mənzilə siz təqdim edəcəm. Ekrana yaxın oturun. Mənzili padmaylı qalıb öz zövqünə, öz istədiyi kimi təmir eləmək istəyən müştərilərimiz mütləq bu videonun sonuna kimi izləsinlər. Deməli Yeni Yasamalda yerləşir, Məhəmməd Xiyabanı küçəsində. Düz ana yolun qırağında, 77 nömrəli avtobusun son dayanacağının yaxınlığındadır. İdeal bir yerdədir. Deməli, qanuni otaq 113 kvadratmetrdir. Tavanın hündürlüyü 3.30-dur. Çox hündür bir tavanları var. İdeal bir binada, yəni yaşayış kompleksində yerləşir. Deməli, 113 kvadratmetr, sənədləri qaydasındadır. 2 otaqlı və ən müsbət xüsusiyyəti, yəni 2-dən 3-ə bölmək istəyənlər üçün, 3 otaq eləmək istəyənlər üçün pərvizsvet, yəni birinci işıqla bölə bilərlər. Yəni 3 otağın hamısına mətbəx daxil olaraq pəncərəyə düşəcək. Yəni qanuni 3 otaq kimi eləyə bilərsiz. Deməli sizə başlayım mənzilin giriş hissəsini, holunu, hamamını, tualetini vəs-səl hamsını tanış eləyib. Əziz izləyicilərimiz, bura mənzilimizin giriş hissəsidir. Bir dənə girişə baxın, laboydadır. Bura hol hissəsidir. Girdiz mənzildən daxil oldunuz. Burada bir dənə sizin sanitar qovşağınız. Sağda. Sizi qarşılayır bir dən gözəl belə bir hol. Burada bir dən otağımız var, onu da göstərəcəm. Burada yenə belə bir belə bir dəhlizi var. Burada belə bir boş hissəsi var. Holun digər hissəsi də buradadır. Burada böyük bir üz istəmə indi qaranlıq düşürdü düzü. Hamamı var. Görüm işıqla yandırıb göstərə bilsəm. Yəni hamam kifayət qədər yetərirdi. Geniş bir dən hamamı var. Yəni hündürlüklər də həqiqətən 3.30 as hündürlüyü deyil. Burada belə bir çıxıntısı da var. Tam ətraflı olaraq sizə göstərim. 3.30 tavan hündürlüyüdür. Burda belə bir dəhlizimiz var, uzunla. Demə bu layihədə nə edəmlər? Bu otaqları biraz qabağa çəkib, yəni belə deyim də, ara kəsmələri, otaqları böyütmək olar. Bu birinci yataq otağıdır. Bransal deyiləməyəlar, yataq otağı deyiləməyəlar. Otaqların ölçüsü də kifayət qədər yetərlidir. 113 kvadrat metr 6-cı mərtəbədə yerləşir. Çəphələmirsə 17 mərtəbəli binadır. 17 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 2 dənə də eyvanı var. Eyvanlar da qatmoqlar otaqlara. Yəni bu layihə birbaşa ideal bir proyektdir. Sadəcə təcil satılmalıdır. Demək 113 kvadratə bilirsiniz ki, burada 1000-1100 manatdır padmayaq. 113 kvadratdan nə azına, çox 93.000 manat istəyir sadəcə. 93.000 manata verirsiz, amma son qiymətdir. Yəni gəlib endirim eləmək falan söhbət demək olar olmayacaq. Yəni son qiymət 1000 manat, 1100 manatdır burada. Pervisibet demək olar ki, çıxan iki otağı yoxdur. Yəni bunu 2 dan 3-ə birinci şıxla düzəldə bilərsiz. Sadəcə 93.000 verirsiz, elə bir qalmış otaq alırsınız 113 kvadrat. Bura böyük bir dənə otaqdır. Zal də eləyə bilərsiniz. Buranı bölə bilərsiniz. Deməli başdan çəkib sizə izah eləyəcəm baxın bu otağı, eyvanı da qatırsınız. Bu otağı yarıdan bölürsüz. Bura bir dənə belə bir dəhliz salırsınız. 2 dənə qapı qoyursunuz bura sağa, sola. Pəncərə də buranın da böyük bir, yəni buranın bütün açanda açıq olur. Bir pəncərə bura düşür, bir pəncərə bura. Yəni hər iki otağa pəncərə düşəcək. Gördüyünüz kimi. Yəni gələnlər, görənlər biləcək. Bura da mətbəxdir. Burada bir dənə eyvanı var. Eyvana çıxmıram. Eyvan da çıxmayacaq, eyvanları göstərməyəcəm. Yəni mənzil haqqında ciddi fikri olanlar gəlib mənzilə baxışına, binasına real baxa bilərlər. Bura mənzilin mətbəxidir, səhv eləmərsə. Bəli, bura mətbəxidir. Mətbəx də 4, yəni kvadrat formadadır. Eyvanları da kifayət qədər yetərli idi. İstəsənsə yəni onda qata bilərsiz və ya da can balkon yığa bilərsiz. 113 kvadrat metr, 17 mərtəbə ölə biləcəyəm. 6-cı mərtəbəsində yerləşən avastroykadır. 77 nömrəli avtobusun son dayanacağının yaxınlığındadır. Deməli bura Səfərlər xeyli ya Məhəmməd Xiyadan küçəsi gedir ya da Kənar dairəvi küçə də deyirlər, hər ikisində deyirlər. 77 nömrəli avtobusun son dayanacağının düz yaxınlığındadır. Avtobusdur, məktəb, avtobusun dayanacaqlarıdır, məktəbdir, bağçadır, 20 marketlərdir. Yəni infrastrukturun olduğu bir yerdədir. Bir daha om proyektlə sizi tanış eləyim. Deməli giriş hissə hall, tavan hündürlüyü 3.30. Sağda sizin sanitarlıq qovşağığınız, burada hamam Burda bir dənə otaq var. Bir otağımız. Burda bir dənə dəhliz. Solda xonaya mətbəx. Burda da böyük bir dənə otaq. Yəni buranı da zal eləyə bilərsiniz. Yəni əslində buranı mənim fikrimcə bura bölünməliydi. Çox böyüdə. Hələ eyvan açılsa daha böyük olacaq. Yəni, və buranı bölürsüz və hər iki otağa da pəncərə düşür. Yəni qalını üç otaq kimi çıxarda bilərsiniz. Amma Sukhpsada qalmış 2 otaqlı, 113 kvadrat metr. Mənzil haqqında bir dəqiq edilirəm, məlumat verim. 93.000 manat son qiymətidir. Yeniyəsamalda, ana yolun düz qırağındadır. 17 mərtəbəli bina 6-cı mərtəbəsində 113 kvadrat metr, qanuni 2 otaq, 2-dən 3-ə də pərviz və dəyən birinci işıqla bütün otaqlara pəncərə düşməklə bölünə bilər. Podmayiq vəziyyətində bir mənzil satılır. Mənzil haqqında ciddi fikri olanlar qeyd etdim, nömrələri əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Yəni bir dənə sonda qeyd edeyim ki, bu qiymətə belə bir layihədə mən bildiyim qədər hələ ki yeni yasamalda padmaq yoxdur. Yəni alan qətiyan uduzmayacaq 93.000 manat son qiymətdir. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.